davam edək. Güneyinlə bağlı bir cəhdimiz olsun, lazım olsa. Yox, hələ sözə ehtiyac yoxdur, danışacaq. Hələ bildim də Rasimə xanıma verir. Rasimə xanım, götür mikrofonu. Rasimə xanım, Royal hanı? Royal gəlməyib bu gün. Royal buradaydı axı. Neyin edin Royalı? Bəlkə yıxılıb eləyib ora, bir baxın arxıya. Royalı dəvət edin, zəhmət olmasa Lalə bura. Yəni, Royal biraz əvvəl oturmuşdu orada, mən orada görmüşdüm. Rasimə xanım, eşitdin dünən baş verənləri? Bu istər oğlanın səs yazıları, istər sənin... Sənə də göndərib, deyirəm də şifayı. Niyə bir-bir mikrofonu söndürmüsən deyirlər? Dayan, baxın, görəm, bu gün nə olub sizə? Yox, valla, söndürməyib, bir-bir. Yoxlayın. Hacı, belə qəsdən mikrofon söndürmək günahdır mı? Sataşmaq nöqtəyi nəzərindən olsa... Təxribatdırsa, günaha yazılır bir-bir. Əgər qəlbimi sındırsa, günahdır. Yox, sənə də xoş gəlsə, deməli, sənə zarafat edir. Ona görə bunu xaric edirəm, qeydə almaq lazımdır ki, belə hallarda üzr istəyirəm, indi aradan qalxacaq problem. Rasimə xanım neyin edirsə, mikrofonu işləmir. Bu sizə qarşı təxribatdır. Bu mikrofonu elə-elədilər ki, siz danışmayasınız. Rasimə xanım, nə qərara gəldin dünəndən bura? Dedik ki, bir fikirləş. Səndəkin də adı Şəlalədir. Yox, Günel. Günel ikincin də. Günel'dən uşaq söhbəti olmur, alınmır uşaq söhbəti. Yox, mən uşağı belə istəyirəm, elə ki. Altı bazar görmək. Alınmır, müəllim. Mən uşağı hər gün gedib görürəm. Hələ Günel'i qoşunda. Müdür də bizi tanıyır. Müdür hər gün görür ki, biz nə səhəlir, nümunəvi ailə sayılırıq biz uşaq evində. İki gündən, üç gündən bir elə vaxt olur, hər gün gedirəm mən üstədiklərini. Məsələn, özdə boş getməmişəm, həmişə. Günel getmirdi. Günel mən sayəmdə gedirdi uşaqların yanına ki, güya biz nümunəvi ailəyik. Görəndisin ki, bu ana da buralarla gəlir. Elə vaxt olurdu, getmirdi. Deyirdilər ki, hana ana? Deyirdim, ana sizdən qorxur. Deyirdi, niyə? Çünki dedim, siz qadağa qoymuşsunuz ki, uşağı gətirib turlamsan, bir aydan bir, iki aydan bir, uzaqdan gəl, gör, get. Amma dedim, mənim sayəmdə hər gün gedə bilər. Bax, o ora qoyanda sən niyə götürüb saxlamadın, bax, bu xanım necə saxladı? Mən onun videosunu çəkmişəm, götürür, o zorla atalımdan. Yox, bax, sən o internet məktəbinə verəndə uşağı deyə bilmirdin ki, mən nənəsiyam, indi necə ki, istəyirdin, dünənə kimi bu gün istəmirsən. Yox, internet məktəbinə qoyanda hər halda orada soruşurlardı, nənə, baba, nənə gedib yaxınlaşdı. Getdim də, hər şey günü getdim. Mən saxlamaq istəyirəm. Ay, məllim. Orada mikrofonu verək, hələ bu işləyənə kimi. Amir, məllim. Bərdəyə, orada qoydular mikrofonu. Birinci dəfə gədəni qoymuşdu. 5 gün müddətinə çıxartdım, gətirdim öyə. Kalidora gədə çıxdıqca, Günel boynunun dalına şart vururdu. Polis çağırdım ki, bu uşağı mən saxlayıram, bu niyə vurur bu uşağı, anasıdır. Polis də gəlirdi, təpinirdi, yazırdı ki, dəlxanı yaparsan, Royal qoymurdu ki, aparmayın. Dəlxanıya. Neçə dəfə onun kağızı var dəlxanı yapalılması. Axırıncı dəfə də Cahidəyə soxandan, mən qapını çöldən qıfırladım. Millətimiz şahiddir, bizim qonu-qonşumuz var, biz yataxanada oluruq. Bir dərə məsəl üçün səs olanda bütün şəkiyə bəllidir. O Cahidi evə yevlaqdan gətirmişdi. Yox, Cahid qonaq gələndə sən qapını bağladın ki, bir dəqiqədə. Qonaq gələndə bağladın qapını ki, yəni qoy subut olsun əlində ki, bu bizə demədən niyə gəlir? Qonaq gəlməyibdir. Kim o, hava oğu? Qonaq gəlməyibdi. Mən bunların danışıqlarını eşə dedim. Deyirdi, zaks kəsiriksənsə gəl, zaks kəsiriksənsə gəl. Sən onda boşanmışdı da oğlunla. Yox, xeyr, hələ... Royal dedi, biz boşanmışdı. Qətnamə gəlməmişdi, yox. Nə olsun, bir dəqiqə dayanır. Bax, qətnamə gəldik. Mənə rəsmiyyətdən dən vurmini, bir dəqiqə dayanır. Adam boşanıb, yaxşı eləyir kimdən istəyir, danışacaq da Yəni, əlimizdə sənədlər var. Keçən dəvədə eyni şey dediniz, keçib baxmışıq ki, boşanma söhbəti gedib. Boşanandan sonra xanım özü bilər. Xanım özü bilər. Laf belə əmirgilin evində birinin axırı bu ailə quracaq da, gecə tezi var. Yəni, ondan yapışmıyor. Sən indi bu gün deyirsən ki, mənə uşaqları göstərsin, hə? Uşaqları mən görürəm, oradadır. Uşaqları ona verir. Nə istəyirsən bu gün? Mən uşaqları bu gün istəyirəm ki, mən də aparam, evə gətirəm də bir həftə, 3 gün, 5 gün saxlayam. Bu, bizə gəldikcə uşaqlarla tay. Cahid bizi bezdirirdi. Ay qardaş, Cahid özü bilər, Cahid sənin gəlini, gəl bura rey olsun. Cahid bir gün də bizi bezdirir, biz 7-ci bölməyə şikayət eləmişik, prokurorluğa gedəsin. Qulaq əsə, adam qızı qoy kənara, biz uşaqla bağlı danışırdıq. İndi sən nə yapışdın bu Cahiddən? Cahid özü bilər, otur orada, Royal. İndi bu gün istəyin nədir, uşağı görmək? Mən uşağı görürəm, mən uşağı evə gətirmək istəyirəm. Uşağı evə aparmaq istəyir. Uşağı evə aparıb gətirmək istəyirəm, müdür də buna razıdır. Müdür deyib bir dənə kağız gətirir. Subotubu xadlı evə aparsın. Müdür bütün naziriklə danışır ki, ana xarabdır, başı xarabdır anam.
Anıya uşaq verilmez. Müdürün adından iddia qaldırma, o iddia sənə məxsusdur. Yani, değil, ama özür yani müdür bilir ki, o yani narahat analdı. Müdür özü də dedi ki, nazir. Qulaq as, müdürün adından dediğin kimi iddia sənə məxsusdur, bunu ehtiyac yoxdur. Demek, yani eybi yoxu, efirde problem değil, ama iddia sənə məxsusdur. Ver, görüm Rüyala. Al. Rüyal, sən indi mənim, dünən mənim sözümü cavab vermədin. Şəlali ilə barışmaq istəmirsən. Valla barışmaq istəmirdi. İstəsə mən barışaram. Bəs anam o gün gəldi, hər şeyin içinə bal yığdı burada. İstəmir, o istəmir barışmaq. İndi istəmirsən? O istəmir, istəsə barışaram da. Günel, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir, Abil müəllim. Necəsiniz? Sağ ol, siz necəsiniz? Xəttərimizi salamlayıram. Sağ ol. Günel, bu boşanmadan sonraki baş verənlər bizi maraqlandırmır. Yəni bunu mən açıq deyirəm. Yəni hamının öz həyatı var, öz işidir. Bəli, bəli. İndi bu qadının da bu gün artıq nə istəyi? 3 bu ana bala bunlar 3 iddia ilə gəlmişdi. Birincisinə xətt çəkdim, araşdırdım, göstərdim. Sağ olsun Rüyalın bir xasiyyəti var. Ona sübut təqdim edəndə sakitləşən adamdır. Ana yox, Rüyal. İkincidə də sübut oldu və bundan da əl çəkdi. İndi iddiaları nədir? Uşağı görmək. Bəli. İndi de görək, uşağın görməyi ilə bağlı nə edə bilərik ki, bu məsələyə nöqtə qoyaq? Valla uşağı görmək deyəndə orada görürlər də ki, uşağı. Deyir, altı bazar aparım, gətirim. Yox, yox, mən izazı vermirəm ona. İndi qoca da, yaxşı, indi Günel bu iddiadadır. Vəkil nə deyir? Vəkilimiz belə bir şey ola bilərmi? Nənə, ata, bir dəqiqə. Nənənin də, babanın da nəvə ilə ünsiyyətdə olmaq hüququ var. Atanın da təbii. Atanın da təbii. Yəni, i̇ndi o internatdan götürmək altı bazar iddiaları var. Uşağıma niyə verilib? Uşaq anaya verilib faktiki. Yəni. Uşaq anaya verilibsə, anda məhkəməyə müraciət eləmədilər. Uşaqla ünsiyyətlə bağlı. Uşaqla bu yoxdur. Uşaqla ünsiyyətlə bağlı məhkəməyə müraciət eləmədilər, iddia qaldırmadılar və məhkəmədə işə baxıb məhkəmə qətnaməsi olmalıdır ki, ünsiyyət hansı tarixdə, nə vaxt, hansı şəraitdə, həftən hansı günləri. Yəni, iddiada qeyd eləməlidir ki, uşaq altı bazar aparmasın. Bəli, ünsiyyətdə olmaq, bəli, nənədir, təbii ki, nənənin də babanda həmin nəvəsi ilə ünsiyyətdə olmaq hüququ var və onunla bağlı da məhkəməyə müraciət eləmədilər, ünsiyyətlə bağlı. Və məhkəmə qətnaməsini artıq öz əksini tapacaq. Bu Rəsibə xanımı soruşacaqdım dünən səndən, vaxtım çatmadı. Necə olub səninlə münasibəti? Pis. Pis? Çox pis, həddən artıq çox pis. Təqdirlər, söyüşlər, iftiralar, yəni pis. Hə, bir yataqxanada qalmışsınız amma. Bir otaqda qalmışıq. Heç o bizim yanımızdan ayrı durmur. Yəni bizi izin vermir ki, biz ailə münasibətimizi yaşayaq. Hətta hər bir işimizə qarışırdı. Qarışırdı. Bəli, bəli. Yəni, qaynana kimi iştirak eləmirdi. Elə bir düşman kimi də, yəni. Özü elçi gəlmişdi sizə? Hə, özləri gəldilər. Bayçısı, bayçının yoldaşı, Rüyal bəy, İradə xanım. Hamısı gəliblə, atam, anam oturub. Tanış olmuşuq, elçiri olub. Bu elə belə şey olmuş. Orada deyir ki, mən öz anası gətirib qorxu. Valla, mən toy şəkillər də var. Bilməsiniz, Rüyal bəy təqdim eləmiş olar toy şəkillərini ora. Bəli. Ki, yəni bu, əgər mən anam gətirib qoyursa mən onun qapısına, bəs bu mənim evimdə nə gəzir? Şəkilləri var toyda, təhdirmiş yalnız gəlinlik bəy şəkillər. Əgər mən belə bir şey olursa, yalandan orada iftira atıraqı, belə bir şey nətər ola bilər? Bəli, şərdir, böhtər. Özünüz görmürsünüz ki, şəkilləri. Günel, Günel, bəs indi sən internata yenə verəcəksən uşaqları? Mən oradan ələli ki, mənim elə güclü imkanım yoxdur uşağa dair ki, evim yoxdur, yəni gəlirim var, yox, ev yoxdur da, yəni mən istəyirəm ki, devlətdə qalsın uşaqlar. Mən istəmirəm, devlətdə qalsın, sənin gibi bir həyat. Ay xanım, uşaqları necə dövlətə verin? Biz uşaqlar üçün siz anasınız, analıq, analıq, bir dəqiqə icazə verin. Ay xanım, necə siz analıq hissi yoxdur sizdə, dövlətə qalsın, dövlətə uşaq... Mən hal-hazırda uşaqlar yanımdadır, başa düşün mən nə demək istəyirəm, ay xanım sizə. Başa düşünmü? İndi yayda götürüb, amma sentyabrda verəcəm deyir. Alın ki, mən işləyirəm, işləməsəm, mənə kimsələ verəcəm. Mən atam xəstə adamdır, ki, əlil qardaşım var. Mən arxamda durarım, yoxsa axı, mən Allahdır bir də arxamda durarım. Atam niyə qoğub sən öydən? Nəsə? Atam niyə qoğub onu öydən? Mənim işim qoğmayıb sevdən. Atamla danışıram da, ünsiyyətim də var, gedirəm də, gəlirəm də. Mən atam, o atamla mənim aramda olan münasibəti sən orada deməyə ixtiyarın yoxdur. Atasını gəl, gözlə bir dəqiqə. Nə idadın, Rasimə xanım? Atası əgər evdən dirsə çıxardır, harada qalır? Bu xanım bu dəqiqə harada qalır? Mən kirədə qalıram. Kirədə qalırsınız və deyirsiniz, uşaqları saxlamağa ev yoxdur? Kirə evdir ki, mən
Xüsusi özümə dair deyirəm mən. A, deməli o qaldığınız yer varsa, kirədə qalırsınızsa, o ona pul verirsiniz. Uşaqları saxlayın da orada. Ev yoxdur. Günel, ay Günel, qulaq as. Bu osta bu uşaqlar deyirsən yenə verirsən. Əgər bunlar baxa bilirsə, bəlkə ortaq məxrəcə gələsiz elə. Yox, yox, onlar baxa bilməz. Bir dəqiqə, bir uşaqlar ora düşməzdi. Başa düşdünmü? Orasının da fikirləşində uşaqların gələcəyi burada rol oynayır. Yəni təklifin olmuşdu mu əvvəldən ki, ay Royal, sən bax. Bəli, dəfələrlə qoyulmamışdan demişik ki, bilmək. Hə, bax, etiraf eləyir, Royal, Royal etiraf eləyir ki, həyət, mənə təklif oldu. Demişik, anama da demişik ki, dəfələrlə ki, o da işləyirdi, mən də bir yerdə işləyək ki, yox, sənə Günel təklif elədi ki, uşaqlara sən bax, qoymayaq ora, sən nə dedin? Bəli, demişik, mən təhlil eləmişəm. Sən Royal deyilsən. Yox, bir dənə. Amma Günelin, mən dedim ki, dəfələrlə Günelcə qoymayaq uşaqları uşaq evinə. Birini baxçıya qoyaq, birini hazırlığa. Dəfələrlə onu dedim mən. Dəfələrlə dedim ki... Mən demirsən, demirəm, deməmsən. Amma tək sən özün baxa bilmirsən, sən ata kimi çıxışın yox idi orada uşağa dair. Yox, indi mən... Yaxşı, mən kasıb idim, indi bulku satırdım, indi məsələn... Uşaq evində qalmalıydı ki, mən indi kasıb olanda uşaqlar uşaq evində qalır ki. Sən ifadəni bildirdin, indi mən bildirim. Sən anana, sənin yanında dedim, uşaqlar getməmişdən qabağa. Dedim ki, köməklə dedi, uşaq sizindir, özünüz bilərsiniz. Bəli, deyib düz deyir, düz deyir. Yalandırsa dilən yalandır. Yox, düz deyir, düz deyir, dedim ki, dəfələrlə. Üç dəfə müradət eləmişəm buna, dedi, özünüz bilərsiniz. İndi ona çıxıb efirə uşaq aktarır, nə hüquqla. Mən belə başa düşürəm ki, Amil müəllim, xanım, üzülsəm, bir dənə icazə verin. Xanım özü də hələ bu mövzuda iştirakım var idi, amma xanımı eşitməmişdim. Xanımın özünün danışığında da mədəniyyəti var. Yəni, belə deyək də, danışıq tərzindən, anam, icazə verin, qoy deyək də, xayiş edirəm. Mən belə başa düşürəm ki, elə bu, o xanımın bu oğlana sevgisi var, xəbərim var. Bir dənə icazə ver. O xanımın bu oğlana sevgisi var. O xanımın bu oğlana hörməti var. Onun el aləm qulaq asır bizə. O xanımın öz həyat yoldaşıyla gör necə mədəni surətdə danışır. Fikir verirsən, o da onun cavabında görürsən, o da onun hörmətini saxlayır. Bu oğlan da onun hörmətini saxlayır. Eləmərəm, eş vaxt da hörmətini saxlayır. Deməli burada, qulaq as, qulaq as. Deməli burada iki nəfərin arasında, Allah, bir bəraz türklər demiş, biraz fazla iş görmüsən də. Biraz fazla iş görmüşsən, bir balaca fazla danışırsan, biraz, qoy, icazə ver, ana, sən anasın, bütün analar qarşısında biz baş əyirik, siz anasınız, amma indi bir balaca, onun da sevgisi var o xanıma, o xanım da, bir balaca üstünə isə barışacaqlar, sadəcə müəyyən bir cəsarət lazımdır. Xayiş elə çox qarşısında. Amir müəllim, bir dənə sual verim də, bir dənə Amir müəllim. Bir dənə sual verin anama sual verin ki, Günəldən niyə boşandırdı məni deyə-deyə, beynimi yiyə-yiyə boşandırdı. Anana verir mi sualı? Anama sual verdi. Ver görüm, deyən Günəl, bunlar öz aralarında sual cavab edir. Dayan, ver görüm, niyə Günəldən boşandırdın qızı, oğlanı? Niyə deyim? Uzatma, dey. Uşağı qundaqda qoyur, gedirdi gəzməyə, bir aydan, iki aydan gəlirdi. Mən də deyirim, get, girmə bura, deyirdi, uşaqlar mənimdir, öy də mənimdir. Taftalıyıb bizi keçirdi öyə. Bütün qonşular. Kim deyirdi onu? Bütün qonşular, Günel. Deyirdi, uşaqlar mənimdir. Bu kişi səndə niyə irad bildirir sənə, babu? Bu kişi çox şey bildirər. Mənim də adamlar. Ay, şəhər atırsa, nə deyir arvadıma? Ver görüm, oradan bir dəm. Ay, uşaqlar, bu işlədi. Hə, işləyir. Allah görüm. Qoladıqdı ki, get mamanı pislə barışaq gedək. Yox, sən o ananda da günah görsən də, amma yenə də. Niyə boşandırdı ki, mən? Niyə boşandırdı? Bir aydan avaq gəldi, arda gəldi. Allah bilgim, onlar eləyirdi. Gözlə, Günel, gözlə, gözlə. Amil müəllim. Bunlara düşmən lazım deyil. Amil müəllim, dedim ki, buna dedim ki, bu uşaqları turluyur, gedir, çaydan gəlir, özdə deyir, pazırqam gildə qalmışam, pazırqam aldım nədir, deyir, pərvanı. Günel, gözdə söz verəcəm, xayiş edirəm gözdə. Bu pərvanı kimdir ki? Dedim, pərvanıya ver, görüm. Ay, bilsə, sən deyirsən, Royal deyir, yalan deyir. Yox, deyirdim ki, pərvanı kimdir, danışsın görə, səni niyə saxlayır, sənin uşağın var, ərin var, turluyub gedirsən, iki aylarla. Bezdirirdin da, nə gəldi, deyirdin, bezdirirdin. Dört gün, beş gün, belə olar, dört, beş gün olar anasında da qalardı, biraz fasilə versin. Yenə də öz mal, aferin ki, yenə də sözündə qalır. O deyə o qadından soracaq, bana həncəm nə qədər istəyibdir. Yəni bu işdə, ay Günel, səsən alın hələli, Günelin də, ananın da əli var da, yəni konkret. Niyə boşan deyə dururdu ki, niyə şey nədir? Ay, mənim sualıma cavab vermək, oğlunun sualına cavab ver. Ha, oğlumun sualına cavab verirəm, mən geyib gələn gəlini. Niyə boşandırdın deyir məni?
Bu özü yazdı getdi ki, mən boşuyuram. Sənə deyir, niyə boşandırdın deyir. Mən boşatdırmamışam, özü yazdı kağıdı getdi. Real, necə olub o? Bəli, Realın adı var orada kağıdı. Bezirirdi, nə gəldi deyirdi, pis sözlər işlədirdi, eləyirdi. Bu da bezdi də, insan bezdi də. Xeyr. Yəni dedi bezdirdi ki... Bizim Şəkidə bir dənə xahiş edirəm. Ay, bir dəqiqə, günəli dedim, saxlayın da elədi. Bak, qonşular da danışdım, çox xahiş edirəm. Yəni sən ananın belə deyək, dırdırından... Xeyr, heç vaxtdırdır. Uşaqlara mən baxmışam, hep qundaqda qoyub gedir. Deyir, diləndi, niyə demirsiniz ki? A, oğlun deyirəm, mən demirəm. Oğlun deyir ki, bizim boşanma səbəbimiz anamdır. Oğlumu Bakıya çağıranda Günel deyib ki, get mamanı pistəl studiyada. Maman yavru olsun, uşaqları götürək gedir. Ay, Günel. Allah'ın da olsun. Günel. Bu dedim ha. Bir dəqiqə sakit, sakit olaq. Günel. Bəli, bəli. Bəlkə bir şans Royala vermək istəyirsən mi? Yox, yox, yox. O xəyanəti məni yerə vurdu. Yox, istəmirəm. On gəlini də olsa deyirlər Rasimə yola verməyəcək. Mən yalan danışıram da. Dindirin mən qonşuları. Deyir o biri gəlini də çıxartdılar. Ay müəllim, dindirin mən qonşuları. Çıxacaqsan. Ay müəllim, səslərə qulaq asın mən qonşuları. Ay bala, səsi hər şeyə qoyduq artıq kənara. Bu oğul deyir mənim ailəmin ikisinin də dağılma səbəbkarı anamdır. Mən xahiş edirəm mən sizdən. Bu 10 milyon. Mənə demə, oğluna de. Dene neynəmişəm ay oğul sənə? Oğlum mən o qədər incidir, uca kismişəm mən ona. Dedən oğul neynəmişəm sənə sual ver. Ha? Sual verir ki, oğul neynəmişəm sənə? Bu sual verir bana. Vay sənə. Sən ona ver. Dənə oğul neynəmişəm sənə? Sən neynəmişəm Royal? Royal, 34 yıldır sən paltarını yiyirəm. O sağ yemək pişirmirdi. Kakaonu özün pişirirdim. Gedib 3-4 yıl. Qazan pişirdi, sürüdü, dağılırdı. Günel birətən yatırdı. Boşansan yaxşı olacaq, oturacaq deyə. Bu niyə deyirdi? Baba, baba, nə dedi sənə Royal? Dedi ki, boşansan yaxşı olacaq, oturacaq. Boşansan dedi yaxşı olacaq. Anası gəlmir, atası gəlmir, deyir. Dedim, amir məlum, amir məlum. Dedim, onu dədə sana söyə qoymur. Uşaqların da yanında boşansan. Bilirsiniz nə çatmır? Bəzi hamımız, ümumiyyətlə, bunu bəzi analar deməyəcəm. Ham bütün analara həsr edirəm də bu. Yəni, tənqid də olsa. Bu analar ki, işlədirir, sənin paltarını yumuşam, sənin yeməyini hazırlamışam. Bunu başımıza niyə vurursun? Amil müəllim, baba. 4-4. Allah işlədir. Bax, mənim yanımda işləyir bunlar. Amil müəllim, uşaq danışır, nəsə demək istəyir. Xanım, ana bir dənə. Bax, analar çox vaxt uşaqlarını, oğlanlarını qıskanırlar. Ay, balam, evləndirmisiniz? Artıq da bu ayaq. Yox, qıskanırsınız da. Bax, çox ailələr də, xanım, xahiş edirəm. Çox ailələr də evladlarını, oğlanlarını qıskanırlar. Mən paltarını yumuşam, mən yemək yedirmişəm, filan filan. Axı, daha artıq yeni bir həyata qoşmuşsunuz uşaqlarınız qədər artıq daha yeni bir həyatdadırlar. Və analar həmən qıskanırlıqlıqdan sonra da, qıskanırlıqdan sonra da, bax, belə ailələr dağılır. İradə xanım, bilirsiniz necədir? Düzdür, orası elə də, amma analar niyə onu deyirlər? Çünki oğuldan o davranışı görməyəndən sonra, oğlundan o soyuqluğu görəndən sonra... Günəli xəttən alaq qoşacaq. Oğlundan, o da təbii deyil. Gəlsinlər, hər iki halda, oğlundan onu görməyəndə, o istini görməyəndə, avtomatik olaraq onlar bir üzə ver. Gəl, bir ananı təkiləməyək. Ananı təkiləmirik, hacı. Amma bir oğul ki, desin ki, yəni deyir, mənim ailəmin dağılmaq səbəbkarısanda birincini, ikincini, amma bu da haqlı iradda. Biz bunun şahidi oluruq.